Sonuncu SMS-ə nəzər salandan sonra burada biraz ab-hava dəyişdi. Yəni bəziləri sevindi. Məsələn, Rəfin isə hal-hazırda sonuncu olduğuna görə çox üzgündür. Rəfin, verilişin sonuna qədər tamaşaçıların sənə dəstək olsalar, inanıram ki, yaxşı olacaq. Amma ən çox özünü xoşbəxt hiss eləyən isə hal-hazırda Fuad İskəndərovdur. Çünki hal-hazırki SMS siyasına baxdığımızda o birinci yerdə idi, amma tamaşaçılar arxayın olmasın. Arxayın olmasınlar və Fuadın vaynlarını izləsinlər, diqqətlə bəyənsələr, mütləq SMS-lə ona da dəstək olsunlar. Super Mega Puper Market-də yeni kampaniya. İlk müştərisiz olun, aldığınız hər şey 70% endirimlə. Deyirəm, bu mehribanın qızı var, yaman yaxşı qız deyək, bala. Bəlkə onu alasan. Ölkədə yeni qanun qüvvəyə minir. Hər ikinci qız uşağına görə 10.000 manat pul verilir. Qanvermə aksiyasına qoşulmaq istəyənlərin nəzərinə, hər 2 qram mənfi bir qana görə dövlət tərəfindən 100 AZM pul verilir. Ooo, nə oldu? Baxın, işləyir, qurban olaram sənə. Qan vermişəm də bu gün, hal-bal olmuşam. Səndə mənfi birdir? Hə, mənfi birdir məndə. Bizim uşaqlarda da mənfi birdir. Amerika Venera proyekti ilə əlaqədar olaraq Marsa gedəcək kolonizatorlar arasında Azərbaycanlı görmək istəyir. Nəzərinizə çatdıraq ki, bu komanda heç zaman geri dönməyəcək. Fuad İskəndərov. Sözü verək münsiflər heyətinə. İlham bəy, buyurun. Fuad, salam. Necəsiniz? Sağ olsun, necəsiniz? Mən hamıdan soruşuram, indi maraqlıdır mənim üçün də. Nə ilə məşğuldurlar, nə eləyirlər? Deyirəm ki, tamaşaçılar üçün də biraz sizin haqqınızda geniş məlumat alaq. Siz nə ilə məşğulsunuz? Oxuduğunuz yer? Azərbaycan Dövlət Pedagoji Universitetində oxuyuram. Pedagojiniz, gələcəyin müəllimisiniz yəqin ki. Yox, yəqin ki. Yox? Bəs niyə oxuyursunuz orada? Bizdə adət halına çevrilir. Bir şey oxursan, digər məsələ ilə məşğul olursan. Harada özünüzü görürsünüz, gələcəyinizi? Nə peşə ilə məşğul olmaq istəyirsiniz? Aktyor olmaq istəyirəm. Aktyor olmaq istəyirsiniz, hə. Ailədə təzik var, sizə olunur. Yəni ki, könüllü seçimimizdir bu, başa düşürük düzdü. O ki, gəldi vaynımız, hə? Maraqlıdır. Aktyor kimi, ən azı, yaxşıdır. Rejissura yaxşıdır. Senaridə axsama var. Fikrim budur. Mən baxdım və gördüm ki, siz bizim mövzumu açmayaraq hərəkətlə açdınız. Yəni ki, hərəkətə bu insan sizin qəhrəmanınız hərəkətə həmişə hazırdır. Nə eşidir? Hazırdır və artıq eləyir. O Marsa gedən çox gözəldir. Biri onun pislikə geri qayıtmayacaqsınız. Amma biz istəyirdik ki, siz bugün qalas burada, heç elə gedməyəsiniz və hərəkətə hazır olasınız. O baş priz necədir siz üçün? Əladır. Yaxşıdır, sürə bilir. Ən azından atası öyrədər. Atası, ha, o motoroller sürür. Rafael gözəl, mən deyim ki, Rafael İskəndərov vaxtı ilə danışırdıq da indi çəkiliş zamanı. Belə motosiklə, o əvvəl yadımızdadır, dairə vururdular belə çərçivənin içində, sferanın içində. Rafael onu bacarır, səhv eləmirəmsə. İndi də bacarar. Onu bilmirəm, amma indi Fuad qələ bacarmalıdır. Başqa variant yoxdur. Çox sağ ol. İndicə bizə qoşulan tamaşaçılara xatırladıram ki, nəyə görə Rafaelin adı getdi? Çünki Fuad Rafael İskəndərovun oğludur. Kimsə indicə qoşula bilər. Bu artıq belə deyil. Bu hər şeydir. Londonda neçə dəfə olmuşsunuz? Harada? Londonda. Londonda olmamışam. Onu oradan gətiriblər, təzə gətiriblər koftanı. Sizə yaraşır. Çox sağ ol. Deyməz. Deyirsiniz, pedagojada təhsil alırsınız. Bəli. Orada aktyorluq eləyirsiniz? Gecikəndə, zaçotda, imtihan zamanı. Olur, olur. Neyinirsiniz məsələn? Burada nə deyim, yəni orada olur da təbii alınmaq üçün. Təbii alınmaq üçün. Təbii necə alındırırsınız? Dərsə gedikəndə müəllimlə diyaloqum. Təbii alınır. Necə başlayır o diyaloq? Gərək dərsdə olun belə, yəni
qabağımda müəllim olmasa onu deyənməyəcəm. Dərsə keçir, qayıb yazılmasın. Qəşə söhbəti yaxşı istiqamətdən belə yavaş-yavaş aparır. Raketdə çox maraqlıdır ki, raketin mühərriklərin fonunda sizin səsiniz eşidildi. Bu bəli. Amma əslində sosial mövzuydu və bəzən elə hadisələr olur ki, deyirlər ən gülməli vaynlar, ümumiyyətlə ən gülməli yumor satiri insan özü üzərində güləndə olur və doğrudan da bəzən bizdə olur da indi insan özü barədə danışanda və yaxud nəsə ümumi mövzu olanda, hamıya yaxın olan mövzu danışanda bu gülməli çıxır. Doğrudan da həm gülməli, həm ibrətamiz idi. Elə insanlar var bizim cəmiyyətdə əslində. Çünki sabah desələr Marsa kolonizatorlar lazımdır. Bəli, mütləq bizdən də olmalıdır, gedəcəklər. Bir də mənə nə xoşuma gəlir, onun tapıntıdır. Yəni ki, o üzdə o emosiya belə eləyir bir gözlə. Braganza. Braganza kimi, yəni ki, bu çox gözəldir, yaxşı tapıntıdır. Çox uğurlu idi, bəli. Təbrik edirəm. Hər halda ümidvaram ki, hər halda ilk üçlükdə olacaqsınız. İnşallah. Sağ olun. İnşallah. Çox sağ olun. Fuad İskəndərov.